Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron 1 yaşayış kompleksində 13 mərtəbəli binanın orta mərtəbəsində 7-ci mərtəbədə ümumi sahəsi 81 kvadrat metrdən ibarət qanuni 3 otaqlı, yarı yel çəkən, hazır kupçalı, əşyaların böyük hissəsi qalmaq şərti ilə satılan bir mənzil çəkib təqdim edilir. Mənzilin qonaq zalından təqdimat apardıq. Mənzilin qarşısı açıqdır. Çox gözəl bir belə deyək, görüntüsü vardır. Əla proyektdir. Döşəməsi bambuq parketdir. Qonaq otağı zaldan stol götürülür. 2 dənə o mavi rəngdə olan stullar, künc divanı götürülür. Digər 4 stul və jurnalını burada qalır. Mənzilin dəhlizindən təqdimata davam edirik. Ətraflı şəkildə təqdim edirik. Mənzilin giriş qapısıdır. Otaqlar hamısı dəhlizdən faydalanıb. Bütün otaqların hamısında müstəqil olaraq pəncərə var. Dəyərli izləyicilər, mənzilin sizə təqdim edirik giriş qapısını. Bura giriş qapısıdır. Mənzilə girişdən daxil olduqda sol tərəfdə ayrı-ayrı sanitar qovşaqlar var. Sanitar qovşaqlardan biridir. Bütün aksesuarları vardır. İstilik sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Çox səliqəli mənzildir. Girişdən daxil olduqda qarşı-qarşıya mənzilə yerləşir. Mənzilin, dəyərli izləyicilər, mətbəxi. Buradan isə soyuducu, paltar yuyulan götürüləcəkdir. Digər əşyalar stol, stuldur, mətbəxdir, qaz, aspirator, bunlar qalacaqdır. Mənzilin iki eyvanı var. Eyvanlardan birinə keçid mətbəxdəndir. Bu eyvanda kombi aparatı var, qazın sayğacı var. Mənzilin digər otaqlarını sizə təqdim edirik. Qonaq otağı zalını təqdim etdik. Mənzilin iki yataq otağı var. Bura mənzilin bir yataq otağıdır, dəyərli izləyicilər. Buradan da gördüyünüz kimi bu şkaf, dolab qalacaqdır. Digər şəxsi əşyalar da götürüləcəkdir və digər eyvana keçid burdandır. Yarı yel çəkən, yarı skvaznoy, kupçalı, çox əla qiymətə təklif olunan bir mənzildir. Mənzilin sizə təqdim edirik digər bir yataq otağını. Bura mənzilin digər bir yataq otağıdır. Burada da gördüyünüz bütün əşyalar hamısı qalır. Termo güzgülü, daha sonra çarpayıdır, qardırob şkafıdır, pərdələrdir. Hər bir əşyası qalır və mənzilin ikinci bir sanitar qovşağını sizə təqdim edirik. Bura mənzilin ikinci bir sanitar qovşağıdır. Görürsünüz, belə bir ikinci bir sanitar qovşaqdır. Buranın bütün aksesuarları vardır. Dəyərli izləyicilər, qiyməti açıqlama bölməsində elan edəcəm. Çox əla təklifdir. Bina tam yaşayışlı, qazı, suyu, işığı, iki sürətli lifti, qarajı vardır. Yaşamaq üçün bütün kommunal təchiz olunmuşdur. Hörmətli izləyicilər, istənilən asan xidmət mərkəzindən notarial qaydada alqı-satqı edə bilərik. Heç bir kredit borcu yoxdur. Əgər sizin Xırdalan şəhərində hər hansı satlıq əmlakınız varsa, mənzil satırsınızsa, mənzil almaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.